Aha, Bəli. əslində Fatma xanımın bugünkü gündə ancaq qayğıya diqqət ehtiyacı var və bu günlərdə o diqqəti, qayğını siz göstərdiniz Nüşabə xanım. Mən də sizə Kişilərin borcudur. aha. Dəyərli Və elə bir sənətkarlara, sənətkarın, elə böyüklərə hörmət Bəli. eləmək üzr istəyirəm. Nəsibə xanım Zeynalovanın Allah rəhmət yadigarı, onun nətər demək, elə davamçısıdır da. Bizim Mədəniyyət Nazirliyimizdə çalışır Nəsibə xanım Zeynalova. Orada çalışır. Bax, Nəsibə xanım da gəlmişdi. Mənim balaca Nəsibəm gəlmişdi. Fatma xanım, siz mənə deyin gör Nüşabə xanımı harda görmək istərdiniz bu şou biznesdə? Hansı zirvədə görmək istəyərdiniz? O zirvəyə qalmaq onun özündən asılıdır. Olduğum yer çox rahatdır, çox gözəldir. Mənim üçün zirvə Mən gənclərin hamısını zirvədə görmək istəyirəm. Bax, bir zirvəni oxuyan fəth eləyib. Röya artıq o zirvəni fəth eləyibdir. Halaldır ona. Yaxşı eləyirsən. Fəth el o zirvəni. Çox adam sağa çatmaq istəyir, amma çatmaq mümkün deyil. Allah Röya xanıma da can sağlığı Onun versin. ayrı dəsti xətti var. Nüşabə xanımın ayrı Elədir, dəsti elədir. xətti. Onun yolu başqadır, oxumaq tərzi başqadır. Tam fərqlidir. Hər kəs öz işində, Tam fərqlidir. sayəsində, Sənin də sənətində oxumaq zirvə. tərzin tam fərqlidir. Elədir, Bütün bəli. oxuyanlardan tam fərqli oxuyurlar, amma şıdırq oxuyursan, yaxşı oxuyursan, şirin oxuyursan. Səsdə əsas nədir? Çox qışqırmaq yox. Fatma xanım, Xırdalıq mən və heç şirinlik. oxuyan kimi yox. Mən bu günləri millətini sevən, xalqını sevən, sənətkarını, böyüyünü sevən bir bu millətin balası kimi, qızı kimi, nümayəndəsi kimi gəlmişəm yanınıza. Çox sağ ol. Bu Bu sənin sənətlər böyüklüyündür qızım. Çox sağ ol. oxumaq da, oxumaq da, çox sağ ol. oynamaq da, hər bir sahə, hər bir vəzifə keçəridir, ötəridir. Yəni heç nə əbədi deyil. Bu dünyada bizim qazandıqlarımız belə bir şey ki, bizim deyil. Mən qoy məni müğənni kimi, sənətkar kimi, Niyə elə müğənni kimi də heç aktyor kimi, aktrisa kimi tanımasınlar, dəyərləndirməsinlər. Amma mən istəyirəm ki, mən olmayanda məni bir insan kimi xatırlasınlar. Millətinə heç olmasa yararlı, bir kömək əlini uzadan el qızı kimi tanısınlar. Bəli, bəli, elə Allahdan eləsən- rəhmət oxusunlar. elə eləsən- Bugün mənim rəqsimi daşqalaq eləyirlər. Canları sağ olsun, onlar da mənim millətimin Eləməzlər, nümayəndələridir. eləməzlər. Mən O millətimin eləyənlər bilirsən kimdir? Paxıllar. eləsinlər, millətimin yaxşısını da sevirəm, pisini də sevirəm. Onların hamısı mənimdir, canımdır. Haqqımı da hər kəsə halal eləyirəm. Mən sizin yanınıza gəlmişəm ki, bir də sizə arzulayım ki, xəstələnməyəsiniz. Nüşabə xanımın bir üstün cəhətindəyim. Yəni eşitdiklərimi, gördüklərimi deyirəm. Ha, eşitmişəm də. Eşitdiyimə görə qazilərin toylarına sən təmənnasız gedirsən. Hətta mənim bir nəfər yaxın adamım bir toyda olubdu. Deyir, nə qədər ona dedilər ki, pul götür, deyir, o götür. Hətta götürdüyünü də aparıb vermişsən bəyə. Bəli. Bax, bunu da mən eşitmişəm. Demişsən, dünyada götürmərəm. Zorla veriblər o pulu. Bax, bunun özü qızım bir böyüklükdür. Borcumuzdur. Böyüklükdür. Yəni sən görməmiş adam deyilsən. Allah Çox sizə can sağ olun. sağlığı versin. Bir də xəstələnməyin. Həmişə yanınızdayıq, həmişə yanımızda